İyunun 7-sindən 11-inə dək keçiriləcək Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə birgə döyüş açılı taktiki təliminə cəlb edilmiş Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyət və hərbi texnikaları Naxçıvana gəlib. Bu münasibətlə Əlahiddi Münqoşun ordunun hərbi hissəsində təntənəli qarşılanma mərasimi keçirilib. Mərasimdə çıxış edənlər günü gündən inkişaf edən Türkiyə-Azərbaycan qardaşlıq münasibətlərindən, hərbi texnika əməkdaşlıqdan və artıq ənənə halını almış döyüş açılı birgə təlimlərin əhəmiyyətindən danışıblar. Sonda təlimə cəlb edilmiş Türkiyə Silahlı Qüvvələrinin nümayəndələri Əlahiddi Münqoşun ordunun hərbi hissəsində yerləşiblər.